Rusiya-Ukrayna müharibəsində gərginlik səngimək bilmir. Bugün gedən döyüşlərdə hər iki istiqamətdə tələfatların olduğu barədə müxtəlif məlumatlar var. Hazırda Bakıçevinin Şərqi Avropa Bürosunun əməkdaşı Mübariz Aslanov Xerson istiqamətində gedən döyüşləri müşahidə edir. Ətraflı məlumat almaq üçün biz onunla canlı bağlantıya yaratmağa çalışacağıq. Mübariz, salam. Bölgədəki son vəziyyət nə yerdədir? Buyur, səni eşidirik. Salam, hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyirli olsun. Mən hazırda Ukraynanın Xerson vilayətində cəbhənin ön xətlərindən birindəyik. Hazırda durduğumuz yerdən yeri gəlmişkən bu ərazi ötən ilin mart ayının ortalarından ilin sonuna qədər Rusiya ordusu tərəfindən zəbt olunub, işğal altına alınıb, yeni azad olunmuş ərazidir. Bura yerləşdiyimiz ərazi sonuncu, hazırki durumda ön xətdə sonuncu kənddir. Ötən gecə səhərə yaxın Xerson vilayəti olduqca gərgin keçib, şəhərin özü, ətraf bu kəndlər təmas xəttində Rusiya ordusu tərəfindən dayanmadan minamyotlardan və tanklardan, qısa məsafəli artilleriyalardan atəşə tutulub, mülki insanlar arasında ölən və həlak olanlar var. Mənim əldə etdiyim məlumata görə təkcə ötən sutqa ərzində Xerson şəhəri və ətraf kənd qəsəbələr, hansı ki, hazırda Ukraynanın öz nəzarətindədir. Ukraynanın öz nəzarətindədir. Orada 6 mülki şəxs son sutqada həlak olub. Yaxınlığımızda kənddə, hazır ki, bizim arxamızda olan kənddə də kəndin aşağı hissəsində Rus ordusu çəkilib qərar tutub, hazırda durduğumuz hissədə Ukrayna ordusunun hərbiçiləridir. Bu hərbiçilər bir neçə dəstəyə bölünüb. Mən hazırda bunlarla digər Polşadan və Rumuniyadan olan jurnalistlər isə digər kəndlərə gediblər. Mən az əvvəl mənə xəbərdarlıq etdilər ki, kəndə girmək olmaz. Yəni, kənar hərbi paltarda və yaxud ümumiyyətlə jurnalistlər girərkən qəflət həmən anı müşahidə edən, kəndin aşağısından müşahidə edən Rusiya hərbiçiləri dərhal atəşə tuturlar. Mən çalışdım ora girim, müəyyən qədər kəndin mərkəzinə qədər irəlilədim və bununla bağlı bir xüsusi sujetimiz də var. Orada nəyin şahidi olduq? Hansı ki, ora Ukrayna hərbiçiləri girmirlər. Biz orada nəyin şahidi olduq? Ümumiyyətlə, sakinlər nədən bəhs etdilər? Vəziyyət nə yerdədir? Nə baş verib? Bununla bağlı, inşallah, yaxın vaxtda efirə gedəcək sujetdə izləyicilərimiz izləyə bilərlər. Onu qeyd etmək istəyirəm ki, hazırda bütün Ukrayna üzrə vəziyyət demək olar ki, gərgindir. Ötən dünən səhər-səhər Ukrayna bütün ölkə üzrə Rusiya tərəfindən edilən geniş miqyaslı raket hücumundan sonra yeni hücumların da olduğu gözlənilir və bu hücumun ardınca Ukraynanın hazırda durduğumuz Xerson vilayətində, ümumiyyətlə Xarkov vilayətində, Donetsk vilayətində, o cümlədən Zaporojye vilayətində yaxın məsafəli döyüşlər daha da gərginləşib, daha da artıb. Təşəkkür edirik, Mübariz.